Müharibə alovu sərhədimizə yaxınlaşır. Bakı hansı qərarı verəcək? İordaniyadakı ABŞ bazasına hərbiçilərin ölümü ilə nəticələnən hücum fonunda Tehran-Vaşinqton gərginliyi pik həddə çatıb. Vaşinqtonun hücumundan sonra verdiyi bəyanatlar İrana hərbi müdaxilə, HABƏ-lə regiondakı proksi qüvvələrinə qarşı əməliyyatların təşkilini gündəmə gətirir. Bəzi ekspertlər iddia edir ki, ABŞ İranla birbaşa toqquşmadan yaymaq üçün əlindən gələni edəcək. İran hücumların məsuliyyətini üzərindən atsa da, Vaşinqtonun açıqlamaları bir mənalıdır. Maraqlıdır, regionda İran-ABŞ müharibəsi baş verə bilərmi? Rəsmi Vaşinqton gərginliyi artırmaqla nəyə nail olmaq istəyir? İran-ABŞ gərginliyinin Azərbaycana təsir olacaq mı? Mövzu ilə bağlı Qlobal İnfoza danışan politolog İlxan Şahinoğlu deyib ki, İran müxtəlif ölkələrdə ona bağlı olan qrupları həm maliyyələşdirir və silahlandırır, həm də əmirlər verir. ABŞ prezidenti Biden İranı cəzalandıracağını açıqlayıb. Ağ Ev İrana qarşı gizli əməliyyat keçirmək imkanları nəzərdən keçirir. İranda bu yaxınlarda güclü partlayış nəticəsində xeyli ölən oldu. İran buna cavab olaraq İraq və Pakistan ərazilərinə zərbələr endirdi və bu, Tehranın qonşu ölkələrlə münasibətlərində əlavə gərginlik yaratdı. Tehran məntiqlə, ABŞ-la əlavə gərginlikdən çəkinməlidir, çünki cavabın necə və hansı formada olacağını müəyyənləşdirə bilməz. Ancaq İranda qərarı verən mərkəzlərin məntiqi olsaydı, Husiləri Qırmızı dənizdə ticarət gəmilərinə hücumlara həvəsləndirən dəstək açıqlamaları verməz, qonşu Azərbaycanla münasibətləri normallaşdırmaq üçün zəruri addımlar atardılar. Bu baxımdan ABŞ-ın yaxın şərqdəki hərbi bazasına hücumun da arxasında eyni məntiq dayanır. Politoloq deyib ki, ABŞ-la İran arasında gərginlik artanda bunun Azərbaycana hansı mənfi təsirləri ola bilər? Sualı aktuallaşır. Vaşinqton İranın mövqelərinə zərbə endirməyi planlaşdırır. Bununla yaxın şərqdəki toqquşmalar Cənubi Qafqazın sərhədinə yaxınlaşır. Azərbaycan bölgədə xaos yaşanmasında maraqlı deyil, ancaq vəziyyət gərginləşərsə, tərəflərdən eyni məsafədə qalmalıyıq. Mövcud vəziyyət Azərbaycanın İranla quru sərhədini açmasını mümkünsüz edir. İrandakı dairələr hər hadisədə İsrail izi axtarır. Azərbaycanı isə Təl-Əvivlə əməkdaşlığa görə itham edirlər. Halbuki Azərbaycanın İsraillə əməkdaşlığı qarşılıqlı maraqlara əsaslanır və İrana qarşı yönəlməyib. Ancaq orası da var ki, İsrail hökuməti ABŞ-ın İranı sərt cəzalandırmasının tərəfdarıdır və əgər bu baş verərsə, Tehran Təl-Əvivlə əməkdaşlıq edən ölkələrin ünvanına yenə bəyanatlar səsləndirəcək. Türkiyə İsraili sərt tənqid etsə də, iqtisadi əməkdaşlıqdan vazgeçməyib. Eyni ilə Azərbaycan da yaxın şərqdəki hadisələrdən narahat olsa da, İsraillə əməkdaşlıqdan imtina etməyəcək. Erməni ordusu NATO standartına keçir. Əgər sərhəddə toqquşma olarsa, ABŞ-ın Müharibə Araşdırmaları İnstitutu məlumat yayıb ki, Ukrayna Silahlı Qüvvələri NATO standartlarına uyğunlaşır. Məlumata görə, Ukrayna son bir il ərzində Alyansın 18-dən çox standartını mənimsəyib. Son vaxtlar Ermənistan ordusunun da NATO standartlarına uyğunlaşdırılması prosesinə başladığı haqda xəbərlər yayılır. Ukrayna və Ermənistan ordusunun NATO standartlarına uyğunlaşması nə vəd verir? Rusiya-Ukrayna münaqişəsi fonunda Kiyevin hazırlıqları anlaşılandır. Bəs Ermənistan. Mövzu ilə bağlı qlobal infaza danışan politoloq Elçin Mirzəbəyli deyib ki, döyüş əməliyyatlarının başladığı zaman kəsiyindən Ukrayna ordusunun şəxsi heyəti çox böyük ziyan görüb. Rəsmi mənbələr itkilərin dəqiq sayını açıqlamasalar da rəqəmlərin dəhşətli olduğu hər kəsə məlumdur. Bu baxımdan hansı qüvvələrin NATO standartlarına uyğunlaşması aydın deyil. Uyğunlaşsa nə olacaq ki? NATO-nun vuran əli Türkiyə silahlı qüvvələridir. Türk əsgərinin olmadığı, daha doğrusu döyüş əməliyyatlarına qatılmadığı şəraitdə NATO-nun nəyə qadir olduğunu görmüşük. Alyans və onun lokomotiv gücü olan ABŞ iştirak etdikləri hansı proseslərdən qalib kimi çıxıblar? Bəlkə Əfqanistandan qaçmaqdır o standart, yəni Ukrayna və Ermənistanın NATO modelinə keçməsi heç nəyi dəyişməyəcək. Politoloq qeyd edib ki, Azərbaycan ordusunun Türkiyə modelinə keçidi uğurla davam edir. Və böyük bir məsafə qət olunub. Türkiyə ordusu NATO-nun ən döyüşkən hərbi birliyidir. Azərbaycan ordusu da ona uyğunlaşaraq daha da güclənib.
Deməli, məğlub Ermənistan ordusunun NATO standartlarına uyğunlaşması da perspektivdə heç nə vəd etmir. Əgər revanş niyyətinə düşsələr, fərq ondan ibarət olacaq ki, bu dəfə NATO standartlarına uyğunlaşmış Ermənistan ordusu məhv ediləcək. Akar Bakıdan mesaj verdi. Gözünü çıxararıq. Türkiyə-Azərbaycan əlaqələri yalnız iki ölkə arasında deyil, bütün dünyada çox özəl və mənalı yerə sahibdir. Bizim əlaqələrimizin çox dərin kökləri var. Axaraz xəbər verir ki, bu sözləri ARB 24-də geniş müsahibəsində Türkiyə Böyük Millət Məclisinin Müdafiə Komissiyasının sədri Hulusi Akar deyib. Akar Türkiyə və Azərbaycanın Qarabağ zəfəri ilə dünyaya öz gücünü göstərdiyini bildirib. 20-ci əsrin əvvəllərində çox ciddi dəyişikliklər və hadisələr oldu. Birinci Dünya Müharibəsi başda olmaqla önəmli proseslər səbəbindən ortaya çıxan yeni vəziyyət və şərtlər çərçivəsində təəssüf ki, Azərbaycan və Türk dünyası ilə əlaqələrimiz istənilən səviyyədə olmadı. Ancaq 1991-ci ildən sonra son dərəcədə sürətli, konstruktiv və müsbət şəkildə ümummilli lider Heydər Əliyevin də dediyi kimi tək millət olmağı dərk etdik. Tək millət iki dövlət olaraq fəaliyyətlərimizi davam etdirdik və mədəni əlaqələrimizi inkişafı ilə ölkələrimiz bir-birinə çox yaxınlaşdı. Hazırda bu əlaqələrimizi prezidentlərimiz Rəcəb Tayyib Ərdoğan və İlham Əliyevin liderliyi ilə çox əhəmiyyətli səviyyəyə çatdırdı. Biz həqiqətən bir ananın iki oğlu şüuru ilə işləyirik. Beləliklə, biz burada heç kimdən heç nə gözləmədiyimizi Türkiyə və Azərbaycanın tək ürək və tək yumruq kimi işləməsi ilə nələr edə biləcəyimizi 44 günlük vətən müharibəsində bütün dünyaya göstərdi. Həqiqətən Cənab Əliyevin 10 noyabrdakı çıxışı zamanı dediyi kimi Azərbaycan ordusu yumruğu masaya vurdu. Bu yalnız Azərbaycan üçün deyil, bütün Türk dünyası üçün mənəvi ruh yüksəkliyi və motivasiya mənbəyi oldu. Bütün dünya bu mənada Türkün gücünü gördü. Bizim istəyimiz Türkiyə və Azərbaycan əlaqələrində olduğu kimi bütün Türk dünyası ilə birlikdə olmağa çalışmaqdır. Bu münasibətlər yeni bir model və ilham qaynağı kimi Türk dünyasına yayılacaq. Hazırda hərbi və müdafiə sənayesi sayəsində münasibətlərimiz son dərəcədə konstruktiv şəkildə davam edir. Bütün Türk dünyasını əhatə edəcək şəkildə ən yuxarı səviyyədə görüləcək işlərlə birliyimizi, bərabərliyimizi gücləndirəcək, sahib olduğumuz potensialı ən təsirli formada istifadə edərək ölkələrimizin, bölgələrimizin sülh və sabitliyi, təhlükəsizliyi və müdafiəsi üçün əlimizdən gələn nə varsa etdi. Bundan sonra da davam edəcək. Komissiya sədri Qərbin 30 illik işğal dövründəki ikiyüzlüyünə diqqət çəkib. Burada hər kəsin bilməli olduğu ən önəmli məsələ odur ki, biz bir tərəfdən Türkiyə Silahlı Qüvvələrinin təsirli, daha nüfuzlu çəkindirici olması üçün gecə-gündüz işlərimizi davam etdirməklə bərabər eyni şəkildə Azərbaycan Silahlı Qüvvələrinin də modernizasiya sayəsində nə qədər imkan və fürsət varsa ən effektiv formada dəyərləndirməklə gördüyümüz işləri inkişaf etdirdik və bu yenə davam edir. Artıq keçmişdə olduğu kimi, heç kim Türkiyə və Azərbaycana tərs baxa bilməz. Hər kəs bunu düşünməlidir və düşünəcək. 30 illik işğaldan sonra Cənab Əliyev yetər artıq dedi və bundan sonra Cənab Prezidentimiz isə Azərbaycan yalnız deyildir sözləri ilə bu günlərə gəldik və zəfəri qazandı. Qələbədən sonra biz daha çox işləməklə tədris, təlim, modernizasiya, müdafiə sənayesi sayəsində vacib sərmayə qoyuluşları ilə daha da irəliyə gedəcəyimizə inanırıq. Bütün fəaliyyətimizi yalnız özümüz üçün deyil, bütün Türk dünyasını nəzərə almaqla həyata keçiririk. 30 illik haqsız işğal, qətliamlar və çəkilən əziyyətlər zamanı Qərb heç bir hərəkət etmədi. İstər Avropa Birliyi, istər ATƏT, istərsə də Minsk qrupunun həmsədri olan Rusiya, ABŞ və Fransa heç nə etmədi. Azərbaycan silahlı qüvvələri ortaya çıxıb masaya yumruğunu vuranda 44 gün ərzində bu vəziyyət normal halına döndü. Allaha şükür, indi Qarabağ və ətrafında Azərbaycanın şanlı bayrağı dalğalanır. Mərhum Heydər Əliyevin direktivləri, cənab İlham Əliyevin öndərliyi və cənab Rəcəb Tayyib Ərdoğanın dəstəyi ilə uğur qazandı. Əlbəttə ki, burada əsas pay şəhid və qazilərimizə aiddir. Şəhidlərimizə Allahdan rəhmət diləyirik. Qazilərimizi isə hörmət və minnətdarlıq hissi ilə salamlayıram. Hulusi Akar Ermənistana və bölgədə kirli oyunlar qurmaq istəyənlərə xəbərdarlıq edərək ehtiyac yaranacağı halda Türkiyə və Azərbaycanın
iki millət, tək dövlət və tək ordu prinsipi ilə hərəkət edəcəyini vurğulayıb. Artıq cin şüşədən çıxıb, yəni Cənubi Qafqazda Azərbaycan və Ermənistan hər hansı bir formada şərq-qərb rəqabətli üçün nə etsələr də heç bir faydası yoxdur. Onsuz da 30 il boyunca Ermənistana hər cür dəstəyin verildiyini, Azərbaycana isə hər cür maniyələrin yaradıldığını hamımız gördük. Yaşadıq. Bir və bərabər şəkildə yüksək əhval ruhiyyə ilə 44 günlük hərəkatla bunların cavabını verdi. İndi Rusiyaya qarşı bir cəhbə açmaq, rəqabəti davam etdirmək baxımından bölgədən istifadə məsələsində nə edirlər etsinlər bizim üçün əsas olan Azərbaycanın haqları və mənfəətləridir. Bununla bağlı Ermənistanda və xaricdə təlimlər keçirilir. Bunlarla harasa çatmaq niyyəti var, ancaq həqiqətən hamısı boş yerə edilən cəhdlərdir. Azərbaycan və Türkiyənin birliyi və bərabərliyi ilə tək ürək və tək yumruq kimi Türk dünyası ilə həmrəyli içərisində haqlarımızı, hüququmuzu qormaqda heç bir tərəddüdümüz yoxdur. Bundan heç kimin şübhəsi olmasın, haqq və hüququmuzu qoruyacaq. Dolayısıyla bu tədris təlimin xeyirlərinə olmadığını görməlidirlər. Ən ağıllı iş diplomatiyadır. Yəni Ermənistan dərhal ağlını başına yığaraq Azərbaycan və Türkiyə ilə dinç yol və üsullarla fəaliyyətlərini davam etdirərək sülhə gedilməsini, bölgədə sabitliyin təmin olmasını və hər kəsin rahat şəkildə firavan yaşaması üçün çalışmalıdır. Ermənistan öz kimliyini və haqlarını qorumalı, haqlarına sahib çıxmalıdır. Çünki Fransa bunu yalnız Ermənistana etmir. Fransa Azərbaycanın pulu olduğunu, Türkiyə ilə əməkdaşlıq içərisində silahlandığını deyir. Xeyr, Azərbaycan silahlanmır, öz haqqını, hüququnu qorumaq üçün çəkindirmək məqsədi ilə bunu edir. Bizim heç kimin torpağında gözümüz yoxdur, heç kimin suverenliyinə, müstəqilliyinə qarşı deyilik. Amma əsas demək istədiyimiz budur ki, öz haqq və mənfəətlərimizi qoruyacaq. Hər hansı formada torpaqlarımızın bir qarşında belə gözü olanın gözünü çıxaracaq. Buna heç kimin şübhəsi olmasın. Bunun üçün çalışırıq. Biz deyirik ki, Ermənistan gözünü, qulağını açmalıdır. Qərbin Ermənistana geyindirmək istədikləri bir proksi dövlət paltarı var. Ermənistan buna imkan verməməlidir. Erməni xalqının və Ermənistanın gələcəyi baxımından bu mütləqdir. Bunu görməlidirlər. Qərb də hər hansı formada belə yanlış siyasətə davam etsə, bir anda özlərini bu yanğının içində görəcəklər. Məqsədimiz yanğın söndürmək, sülh və sabitliyi təmin etmək, hər kəsin haqqını, hüququnu müdafiə etmək, bölgədə təhlükəsizlik içərisində yaşamaqdır. Türkiyə və Azərbaycan hazırdır. Ermənistan bu fürsəti qaçırmamalı, Azərbaycanın sülh üçün uzatdığı əli tutmalı, qərbin təhrik və təşviqi ilə səhv yola düşməməli, özlərini olduqlarından fərqli görməməlidir. Dediyim kimi, artıq keçmiş vaxtlar deyil, burada bir Azərbaycan, Türkiyə var. İki dövlət, tək millət və ehtiyac olarsa tək ordu kimi bunlara qarşı cavab verməyə hazırıq.